Kanal quruyub, balıqlar ölüb, ətrafı üfunət iyi bürüyüb. Dəhşət saçan görüntülər Samur Abşeron kanalının Saray qəsəbəsinə düşən hissəsindəndir. Samur Abşeron kanalda vəziyyət olduqca acınacaqlıdır. Sakinlər bildirirlər ki, kanalın suyu kəsilib və ərazidə üfunət iyindən tərpənmək belə mümkün deyil. Hətta vəziyyət öyrə yerə çatıb ki, kanalın içində ölmüş balıqları belə görmək mümkündür. Kanal ətrafında yaşamaq sakinlər üçün kabusa çevrilib. Mən təzə köçmüşəm, valla peşman olmuşam, bərbat vəziyyətdir. Bu kanalın üstündən gördüyünüz kimi zibil atırlar, iyidən keçmək olmur, təmizləmirlər. Körpə uşağım var, valla nə çölə çıxarda bilirəm, nə bir şey. Hər gün buradan gəlib keçirik, yəni üfunət hissindən buradan keçiləsə olmur. Uşaqlar dərsə gedir, yəni burunlarını tutaq da gedirlər, ağca qanadların əlindən durmaq olmur. Hər şey var kanal içində. Nə desən atırlar. Su azalır, bəli üfunət hissi artırırlar. Yenə biraz su axını olur, yaxşı olur. Belə olur, pis vəziyyətdədir. Biraz başım külək olanda başım keçmək olur. Neçə illərdir biz bu zülmü çəkirik. Balıqlar ölür, balıq ilə gəlir. Kanalın əlavə balığın iyiləndirib buraları. Çölə çıxmaq olurmu ki? Hər axşam, hər səhər külək əslincə bütün evlərdədir. Mənim bircə şey maraqlandı ki, bu Təbii Sərvətlər Nazirliyi, nə bu su kanal idarəsi hara baxır? Bu axımı niyə belə suyu bağlayırlar? Hər il bu bağlanır, bütün balıqlar kütləvi şəkildə qırılır. Bir şey olmamış deyil də bələdiyyə. Bu bələdiyyənin işidir, bu ekologiyanın işidir, bu nə bilim su kanal idarəsinin işidir. Qeyd edək ki, sözü gedən kanal Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin balansındadır. Sakinlərin şikayəti əsasında ərazi üzrə kanala cavabdeh Abşeron suvarma sistemləri idarəsində olduq. İdarədə heç kimi tapa bilməsək də, ancaq öyrəndi ki, kanalın suyu bir ay ərzində təmizlənməsi üçün dayandırılıb və problemin yaxın vaxtlarda aradan qaldırılacağı bildirilir.